Hansı üzüm maddənin 1 mol artıq miqdarda natrium ilə reaksiyasından 0,5 mol hidrogen əmələ gəlib, söhbət glikozanın qıcqırmasından alınan maddələrdən gedir. Məsələn, 3 məhsulu olan yağ turşusuna qıcqırmadır. Biz reaksiyanı yazaq. C6H12O6 buradan alınır. C3H7COH üstə gəl su və hidrogen və karbon qazı alınır. Sonra bunu əmsallaşdırmaq lazım. 4 bir dənə karbon qazına 2 düşür, bir də hidrogenə 2 düşür. 4 8 4 12 2 karbon qazı 6 2 4 6 bəli. İkinci C6H12O6 2 mol alınan spirtə qıcqırmadır. C2H5OH üstə gəl 2 mol karbon qazı. Üçüncü də bir dənə məhsul alınan süd turşusuna qıcqırmadır. CH3 CHOH COOH. İndi burada da 1 mol artıq natrium reaksiyasında 0,5 mol hidrogen əmələ gətirirdik. Baxaq. Deməli 1 molu söhbət bir əsaslı turşudan gedə bilər. Bu maddəmiz olar. 2 məhsul 2 mol verib. Deməli X ola bilər 3 məhsul olanda. Burada Y ortaqdır. Y-ımız ortaq olan karbon qazıdır. Deməli Z ola bilər. Etil spirti də bir atomlu spirtlərdə də bir dənədir. Burada da 2 dənə. Bir hidrogen burada var, bir hidrogen burada. Bu da olmayacaq. T olmayacaq. Cavab X-dan Z olacaq. B variantı.